Yine bu şehirde yüz yüze geldik. Neyniyək? Ayrıca şəhərimiz yox. Belki de biz xoşbəxt ola bilərdik. Belki de xoşbəxtdik. Xəbərimiz yox. Aradan ne kadar il keçib görən, tanıya bilmədim. Məni bağışla. Mən elə bilirdim sensiz ölərəm. Mən sensiz ölmədim. Məni bağışla. Ölmədim deyirəm. Ne bilim axı. Belki de mən sensiz ölmüşəm elə. Qəbirsiz, kəfənsiz ölmüşəm elə. Belki de biz onda ayrılmasaydıq, ne mən indikiydim, ne sen indiki. Ayrıldık. Şeytanı güldürdük onda. Bu ilin, bu ayın bu günündeki, elə bu küçənin bu tilindeki, məni də, səni də öldürdük onda. Sağımız solumuz adamla dolu, qol-qola kişilər, qadınlar keçir. Özündən xəbərsiz ömründə min yol, özünü öldürən adamlar keçir. Keçir öz qanına batan adamlar. Bir də ki, qan hanı, qan axı yoxdur. Hamı günahkardır dünyada, amma dünyada heç kəsin günahı yoxdur. Bizsiz yazılmışdı bu talih, bu bəxt. Sapandan atılan bir cüddaşıq biz. Belki bu dünyada 10-15 il yox, 1000 il bundan qabaq ayrılmışıq biz. Halal yolumuzu dəyişib nəsə, çaşmışıq, bir özgə yoldan getmişik. Belki 1000 il qabaq səhv düşüb nəsə, 1000 illik bir səhvə qurban getmişik. Dəyişib yerini bəlkə qış, bahar, qarışıb dünyanın şəhəri, kəndi. Bəlkə öz bətnində ögey analar, ögey balaları gəzdirir indi. Ömrüm başdan başa yalandı bəlkə. Talihim başqaydı doğrudan elə. O yoldan ötən qız anamdı bəlkə. Bəlkə də oğlumdu bu oğlan elə. Bu yalan ömrümdə görən sən nəsən? Bəlkə heç sevgilim deyilsən mənim. Anamsan, bacımsan, nənəmsən, nəsən? Bircə Allah bilir nəyimsən mənim. Bizi kim atladar bu ayrılıqdan? Çatmazdı adımıza nə yol, nə körpü. Ölüsən, dirisən, hər nəsən dayan, dayan. Heç olmasa əlindən öpüm. Deyirsən ölüyəm, ölünü öpmə. Əlimin içində